Ben. Thank you.
sinemamızı salamlayıram, əziz uşaqlar. Çox sağ olun ki, siz bura bu sərgi belə qoşulubsuz. Mən sizə də, valideynlərinizə də, sizi bura gətirən, əziyyətinizi çəkən müəllimlərinizə də təşəkkürümü bildirmək istəyirəm. Siz bizim salamlarımızı öz müəllimlərinizə, məktəblərinizə də çatdırarsınız. Və sizin hər birinizi bu sertifikat almağınız münasibətilə də təbrik edirəm. Xatirələrdə qalan oyuncaqlar mövzusunda belə bir rəsm müsabiqəsinin keçirilməyi əslində biz də balaca olanda bizim də çoxlu oyuncaqlarımız var idi. Uşaqlarımız, biz də uşaq vaxtı olanda bizim də oyuncaqlarımız var idi. Amma hər dövrün uşaqlarının özünə məxsus elə bil öz oyuncaqları olur da. Bizim oyuncaqlarımız biraz sizinkilərdən fərqli idi. Çünki biz başqa dövrdə yaşayırdıq. Amma böyüdükcə, biz yaşa dolduqca gördük ki, o oyuncaqların bizim həyatımızda çox böyük yeri var. Çünki onlarla biz oynayırıq, bəzən söhbətləşirik, bəzən onlara ad qoyuruq. Düzdürmü? Siz də yəqin oyuncaqlarınıza ad qoyursunuz, sevimliyirsiniz, onları nə bilim, oyunlarla oynayırsınız, müxtəlif onlara sözlər deyirsiniz. Biz də vaxtında belə deyirdik. Amma bütün bunların hamısı bizim sonra ümumi inkişafımıza təsir göstərirdi və biz ümumi baxımdan böyüməyimizdə, oxumağımızda, ali təhsil almağımızda hamısı bizə bu oyuncaqların da böyük təsiri olubdu. Mən inanıram ki, bu oyuncaqların sizin də həyatınızda özünə məxsus yeri olacaq. Bizə heç kəs imkan yaratmamış ki, biz öz oyuncaqlarımızın şəkillərini çəkək, onları yaddaşımıza köçürək və gələcək üçün saxlayaq. Mənim məsəl üçün yadımda deyil, belə əlimdə foto da yoxdur ki, hansı oyuncaqlarım mənim olub, yəni yadımda deyil. Amma sizin bu çəkdikləriniz həm də yadınızda qalacaq ki, sizin belə gözəl oyuncaqlarınız olub. İnanın mənə ki, böyüyəndən sonra böyük insanlar olanda sizin də bu oyuncaqlara bir xatirə kimi ya həmişə baxacaqsınız və kövrə yanları yaşayacaqsınız. Burada göstərdiyiniz işlərin, yəni çəkdikləriniz üslubca, nə bilim, özünün rənglərinə görə, özünün quruluşuna görə çox sevdiyinizi rənglərdir. Ürək açan rənglərdir, belə təravətli, isti rənglərdir. O da onu göstərir ki, bizim uşaqlarımız həmişə aydın düşünürlər. Böyük rəssamlardan biri deyirdi ki, ən yaxşı rəssamlar uşaqlardır. Çünki onlar cəsarətlidirlər, rahatdırlar və öz əsərlərini çəkəndə çox belə sərbəst yanaşırlar hər şeyə. Çünki onların buna ixtiyarı var, çünki uşaqdırlar. Və sizin də belə sərbəstliyə həmişə ixtiyarınız var. Siz, yəni yaşınız ona imkan verir ki, siz belə sərbəst, amma cəsarətli işləri çəkəsiniz. Məni sevindirən odur ki, siz bax belə cəsarətli və təmiz, aydın rənglərlə işləyirsiniz. Və o demək ki, sizin qəlbiniz də, sizin ürəyiniz də, sizin həyata baxışınız da bax belə təmiz, sizin özünüz kimi safdır və gözəldir. Sizin hər biriniz ayrı-ayrılıqda çox gözəl uşaqlarsınız. Ayrı-ayrılıqda hər birinizin böyük talantı var, istedadı var. İnanıram ki, aranızdan gələcəyin mühəndisləri çıxacaq, inanıram ki, aranızda gələcəyin həkimləri çıxacaq, gələcəyin kosmonavtları çıxacaq, pilotları çıxacaq, rəssamları çıxacaq və s. Ona görə indidən biz sizlə ona görə bu sərgiləri eləyirik ki, siz gələcəkdə də incəsənətlə dost olasınız. Ən azından öz evinizdən bir əsər asasınız. Valideynlərinizə deyərsiniz ki, gedin bir dənə əsər alın, bizim otağımızdan alsın. Öz əsərlərinizi qoyub valideynləriniz sizin otaqlarınızdan alsınlar. Siz onları görəsiniz, gözünüz qabağında olsun. Müəllimlərinizə də həmişə qulaq asın və yaxşı oxuyun. Özünüzü gələcəyə hazırlayın. Azərbaycanın gələcəyi sizin əlinizdə olacaq. Burada bizim böyük rəssamlarımız da iştirak edir. Onlardan biri Ağəli müəllimdir. Ağəli müəllim bizim hamımızı tanıyırıq. Bizim çox gözəl rəssamımızdır, böyük rəssamımızdır. Ağəli müəllim əsərləri həm Azərbaycanda ki, bütün belə ən məşhur muzeylərdə saxlanılır. Həm də onun əsərləri xarici ölkələrdə var. Ağəli müəllim böyük yaradıcılıq yolu keçibdir. Rəssamlar İttifaqının sədrinin müavinidir. Sizlər kimi, bizi kimi yüzlərlə gənc uşaq yaşdan olan, yəni həm də gəncləri yetişdirməyində kömək olub, onların tanınmağında kömək olub, onların propagandası ilə məşğul olub. Həmişə belə gözəl sərgilərin açılmasında da belə yaxından iştirak edir və kömək edir. Ona mən də bu köməyinə görə təşəkkürümü bildirmək istəyirəm və indi də sözü Ağəli müəllimə verəcəm. Qoy o da sizə öz sözünü desin, siz də bir belə xalq rəssamını, böyük rəssamdan tanış olun. Mənim vaxtımda məsələn belə imkan yox idi. Buyurun Ağəli müəllim. Çox sağ ol, Qalib müəllim, çox sağ ol. Qalib müəllim ətraflı danışdı. Sərgi haqqında, sizin işləriniz haqqında. Çünki sizin valideynlər də orada darıxır, gəlmək istəyirlər. Amma mən qısaca demək istəyirəm ki, dünyada
hele böyle sergi olmuyor. Ona göre ben isterdim ki Zahid Merlim'in fikriyle olup ideyasına ona bir el çala. Zaten hakikaten dünyada hiç böyle bir adlı sergi olmuyor, hatıra sergisi olmuyor. Bu büyük bir işti. Hadi ben de yanıma geldim. İlk defa tahtadan onu da düzeltmiştim tayara. Ancak dördüncü, beşinci sınıfta okuduğum albümleri şimdi de saklamışım. Nizami'nin portretini işleyirdi, onda Füzuli'ni. Yani ben istedim ki bu, herden ben bakıram o işlere ve elbette sevinirim ki nece ben bu işleri yaratmışım. O çizgileri necə eləmişim, səhvlər də görürəm, yaxşı şeylər də görürəm. Ona gidmək istəyirəm, doğrudan da bu çox gözəl bir təşəbbüsdür Zahid mənim qabağına. Ola minlərlə insanlar istəyib ki, burada iştirak eləsin. Amma indi sizə 200 neçə nəfər burada iştirak edirlər. Və mən balaca uşaqların işlərinə baxım, siz çox inkişaf eləmişsiniz. Çünki belə bir sərgilər, dövlətin siyasəti sizdə sənətə həvəs yox, məhəbbət oyadır. Bak təsəvvürən, dünən 6 nümayəli məktəbdə sərgi yapmış, sabah sərgi var, Buxanlı günü sərgi var, hər yerdə biz qalim mənimlə gedirik. Demək istəyirik ki, bizim cavanlarımız, bizim ballarımız mədəniyyətlə, incəsənətlə. Çünki dünyada bütün xalqları neylə tanıyırlar, onun tarixi mədəniyyəti incəsənətində. Mən Azərbaycan Rəsul Matifanın adından Zahid mənimə çox sağ ol demək istəyirəm ki, doğrudan da bu belə bir gözəl ideya necə sizin ağzınıza gəlir bilmirəm, amma bilirəm ki, çox gözəl bir ideyadır və sizə həyatda uzun ömür və uğurlar arzulayıram. Çox sağ olun. Arzu edirəm ki, ağanı mənim bütün arzuları həyata keçsin və sizin üçün həyatınızda, yadınızda qalsın ki, belə bir rəssam var idi, biz belə bir sərgidə iştirak edirdik və o bizə belə gözəl sözlər deyirdi. İndi də gözəl sözlər deməyi sırası Zahid müəllimə çatıb. Zahid müəllim, bu sizin burada əsərlərinizin nümayiş olunan bu qaleriyanın rəhbəridir. Həm də bu sərginin ideya müəllifidir, fikir müəllifidir. Onun təşəbbüsü ilə bu sərgilər açılır. Mən bir daha bu zalı bizə verdiyinə görə, bütün bu təşkilatı işlərdə yaxından iştirak elədiyinə görə, zəhmət çəkdiyinə görə Zahid müəllimin yəni başçılığı ilə onun bütün qaleriyasının işçilərinə də öz təşəkkürümü bildirmək istəyirəm. İndi söz Zahid müəllimə. Buyur Zahid müəllim. Salam, hamınızı salamlayıram. Əslində, bir adamın haqqında çox xoş söz deyəndə adam iki başı var. Ya işi dayandırmalı olur, ya daha qürurla işləməlidir, həvəsli işləməlidir. Biz istəyirik ki, daha çox işləyək. Həm də ki, balada uşaqlarla işləmək bizə daha xoşdur. Nəyə görə siz balada uşaqlar bugün bir xatirə çəkmişsiniz, çoxuz. Ancaq bəzilərdə bir problem var. Müəllim kömək eləyib, valideyn kömək eləyib. Bunlardan biraz qaçsanız daha yaxşı olar. Öz üçün yaxşı olar. Söhbət bugün sənə müəllimin 5 yazmağı deyil. Sabah sizin imtihana girməyizdir. Bir şey öyrənməyizdir. Sabah da həyatda bir vaxtı oturanda axşam neyim mən? Bir cızma qara eləməyizdir. Bunun üçün maraqlıdır. Xatirələrdə qalan oyuncaq mövzusu da həqiqətən bir maraqlı mövzudur. Həm mənim üçün də maraqlıdır, sizin üçün də maraqlıdır. Qalib müəllim də dedi, Ağali müəllim də dedi. Bizim başqa keçmişimiz olub. Bizdə başqa cür olub. Sizdə nə bilim telefon, kompüter, bizdə nə bilim taxtadan, çubuqdan, nə bilim simdən düzəldilmiş oyuncaqlar olubdur. Bəlkə biz ondan daha çox vaxt keçirə bilmişik. Nəyə ki, siz bugün telefona baxan vaxtı ondan aldığınız belə enerji o qədər olmur. Biz ondan rahat idik. Ona görə biz çox istəyirik ki, siz o baş böyüklərin, yaşlıların o işlərin görəsiniz. Onlar, siz də o cürə düşünməyə bacarasınız. Çünki telefona baxmaqla, telefon haradasa televizora baxmaqla bir yerdə dayanır. Ancaq əgər bir dənə əlində düzəltdiyin bir şey varsa, ona maraqlanırsan, bir şey qurursan, bu daha maraqlı olacaq. Sizin üçün də maraqlı olacaq. Bugün yox. Bəlkə də bu sözlər 20 ildən, 50 ildən sonra sizin üçün bir yaddaş kimi qalacaq ki, o vaxt bu sözü demişdilər. O vaxt bizə belə deyirdilər, bizə elə-belə baxırdıq. Bugün ancaq həyatdır, əməldir. Onun üstündə mənim birinci xahişim odur ki, hamımız bundan sonra nə sərgilərdə iştirak elədiniz, nə zamansa nəsə elədiniz, çalışın, özünüz eləyin. Kiməsə imkan daxilində bunu deməyin, qoy müəllim eləsin, valideyn eləsin, zəif elə. Baxın, burada biz 20-yə qədər iş seçdik buradan. Özü işləyən uşaqların əsərlərini seçdik ki, hansı ki, sirkdə sərgilənəcək. İmkan daxilında baxdıq ki, bu adamın işinə kimsə əl dəyməyib. Valideyn, müəllim. Ola bilsin biz də hamısını seçə bilmədik, ya seçdik, imkan daxilində buna gəldi. Kimin işi qəşəkdir, ola bilsin çox qəşək işlənib, ancaq öz işləməyib. Uşağın çox işin müəllim işləyib, valideyn işləyib, ya bacısı işləyib, bizim üçün bu maraqlıdır. Bizim marağımız, məqsədimiz özünüz işləməyizdir.
Çünkü bizim halk için, bizim cemiyet için, Azerbaycan'ın geleceği için öz iş gören insanlar lazımdı. Yoksa yola vere böyle bir cemiyet bize lazım olmayacak. Yani eziyet verecek, incidecek. Teşekkür ederim böyle bir sergiye gelmişsiniz. Hamızda bir sertifikat almışsınız. Bu sizin yaddaşınızda kalacak. Kimse atacak divara, kimse koyacak kitabın arasına. Hem bir süre bu hatırınızda kalacak. Hele bu sertifikatın özü sizin hatırınızda kalan bir eşya kimin olacak. Hamımızı teşekkür ederim. Sağ olun. Şimdi size bir elan da deyim. Deməli 900'e yakın biz böyle sizin kimi uşağların eserlerini toplamışıq da. Onları sıra göstereceğiz. Sabah da göstereceğiz o bir gündə. Onda başka uşağlar gelecek. Bir 104 günü biz bu sərgini yekunlaşdıracaq. Qabaqdan bayram gəlir. Görürsünüz, bunlar nədir? Biləriniz var mı? Bu nədir burada? Aferin size. Səmənim. Səmən ona göre koyulub ki bizim qabaqdan Noruz bayramımız gəlir. Gözəl bayramımız. Mən sizin hamınızı bu gözəl bayram münasibətində təbrik edirəm. Sizin valideynlerinizle, müəllimlerinizle təbrik edirəm. Bizim təbriklərimizi onlara çatdırarsınız. İndi sərgi ilə tanış olun, şəkil çəkdirin. Nə bilim, bir-birinizlə də tanış olun. Sonra yavaş-yavaş gedə bilərsiniz. Yaxşımı? Gedəndə hamı öz işini aparsın. Oldu? Aferin sizə. Sağ olun. Təşəkkürlər. Thank you.